Koronavirüsle bağlı peyvendleme aparılması dünya ölkələrinin iqtisadi mövqeyindən və gücünün səviyyəsindən asılıdır. Ölkələrin hamısı koronavirüsle bağlı əhalinin peyvendləməsini apara bilmir. Məsələn, Ümumdünya Səhiyyə Təşkilatının rəsmiləri də bildirib ki, hətta elə ölkələr var ki, cəmi 4 doza peyvənd ala bilib. Peyvəndləşmə ilə bağlı lazımi dərəcədə peyvəndlərlə əhalinin təmin edilməsi ilə bağlı olan problemlər kifayət qədər dünya üzrə ciddi aktuallıq təşkil edir və biz görürük ki, hətta iqtisadi cəhətdən uğurlu hesab olunan bir sıra dövlətlərdə bununla bağlı problemlər var və dünya əhalisinin xeyli hissəsi bütövlükdə peyvəndlənmə ilə bağlı müvafiq nə özləri imkanlara malikdir, nə də onların təmsil etdiyi dövlətlər. Bütün bu fonda şübhəsiz ki, biz fərəh hissi ilə Azərbaycanın bu proseslərdə ciddi şəkildə dayanıqlı rəqabət üstünlüklərinlə iştirak etməsini söyləməliyik. Müşahidə edirik ki, ölkədə peyvəndləşmə ilə bağlı heç bir problem yoxdur. Dövlət artıqlaması ilə əhalini peyvəndlərlə təmin edir. Aidiyyatı səhiyyə infrastrukturu yaradılmışdır və qeyd etmək lazımdır ki, bu amil, yəni dövlətin sosial siyasətinin sosial-iqtisadi prizmada prioritet təşkil etməsi Azərbaycanı xeyli dərəcədə dünya müstəvisində dayanıqlı rəqabət üstünlüklərinə malik olan bir dövlət kimi səciyyələndirir.